Da bu işlerin altında biz bulup oradan tapacağız biz. He, öyle diyorsam. Hele yoksa taydı girip ömrümüz he. Yani bu işi hallemezsen yani 3 ay zar zor fıradırık. Böyle geçmeyecek de kadın alem bu. Bir sonra halleme. Ay ne kadar lan kafa takı. Aaaa! Öyle mücaza vermediniz ki bir tane burada ne rahat kim yiyeyim hemen. Elifsat dahi doğrudan ömrümüze girifti 3 ayda 10 fıradırı halleleyebilirim ha. Hatta da bolası Elifsat dahi kuldurağı. Dönere 3 nefere yedi benim karnım da doymadı ya biz ne sayıdayız biz. Yine başladılar. Bu iki mesele halleleme için bize birinci növbede iş tapmak lazımdır. Onda karnımıza tok olacak. Elifsat dahi da ağzım var. Hayır, düz görüyor. Ağlı diyor bu adamı. Bu bilir değil bu. Gençler bak istemeden söhbətinizi eşittim. Deysen pula ihtiyacınız var. Ben de bakıram ki mərifətli qanacaqlı gençlere oxşuyursunuz. Eğer pis başa düşməzsə mənim fikrimi, sizə güzel təklifim var. Yaxlaşın. Biraz qaranlıq işler. Qaranlıq? O işler biz deyirik. Ama deyilən işi görsə sizə 10 min verəcəm. Kızı 10 min? Laf 20 verərəm. Ne fərq edin öyle? Laf olsun 30. 30 min manat? Yox, tabi ki dolar. Kızlar sen bize icazə ver bir dəqiqə. Biz öz aramızda danışaq. Sonra gəlib sənə deyirik da. Məncə razılaşaq. Məncə də razılaşaq. Ana bir dəqiqə gözləyir. Kızlar bize dedi ki çok qaranlıq işlərdir. Günün onu çok qaranlıqdır. Ama qaranlıqdan qorxuram. Aya narahat olma. Evdeki fanarı götürüp sıçıq verəcəm də anasan ha. Dada bola seyredəcə mən də razıyam da onda. Dayan ne? Bir sual da var. Birden bu işi gördük. Sonra bize pul vermedi. Onda ne edəcək? Kadın alem buraya bak bir tane. Sağ ki biz bu işi gördük. Sen bize pul vermedin onda ne tanışaq? Mən onsuz indi 30 mini sizə 5 kimi verirəm. İşi görüb qutarandan sonra isə 70 mini verəcəm. Dada bola siz bilirsiniz ki mənim qornim acıdır. Mənim qornim acı olanda hiç ne fikirləşə bilmirəm. Biz gidip 30 mini alaq. Hər yedi bir dəqiq döner alaq yiyək da. Ay elə şey mi olar? Sənin başın xarafdı mı? 30 min pul alacaq, ona bir dənə dönər mi yiyəcək? Onun yanında ayranı da var da. Ha, onda olar. İkiniz de tupoysuz. Ha, 30 min pul götürəsən. Bunu da bir dənə dönər yiyəsən. Sonra bu iki eləyək da. Olar. Ne oldu, nə qərara gəldin?